Belə sərhəd xidmətçi, əməkdaşları, biz iki qardaşı olaraq, bizim ikimizi də döyüblər, suya atıblar, hətta qardaşımın qoluna qandalı vurublar. Heç bir cinayətimiz olmadan, biz de prokurorluğun gücü çatmır, onları gətirir, onlardan izahat alaq. Kanalımıza müraciət edən Rasim Ağayev bildirir ki, 7 ay bundan öncə Dövlət Sərhəd Xidmətinin bir neçə nəfər əməkdaşı onlara qarşı fiziki güc istifadə edərək, onu və onun qardaşını döyüb və su qayıqlarını alaraq özlərini isə suya atıblar. Əlavə edir ki, bununla bağlı aidiyyatı qurumlara müraciət etsələr də, nədənsə həmin şəxslər indiyəndə istintaqa cəlb edilməyib. Vətəndaş kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək, onlara köməklik göstərilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar video reportajda. Burada mənim bir müraciətim odur ki, xahişim odur ki, canan prezidentimizə, Mehriban Əliyev xanımıza, mənim onlara müraciətim odur ki, 7 ay bundan qabaq Dövlət Sərhəd Xidmətçinin əməkdaşları, biz iki qardaşı olaraq, bizim ikimizi də döyüblər, suya atıblar, hətta qardaşımın qoluna qandalı vurublar. Heç bir cinayətimiz olmadan, qayıqımızı bizi suya atandan sonra bizim qayıqımızı götürüb aparıblar. Heç bir xəbərdarlığı etmədən, nə bizə kömək göstərmədən, bu bizim su nəqliyyat polisindən verilən sənədlərdir olduğu kimi. 7 aydır biz bunu vermişik məhkəmələrə, prokurorluğa, heç biri nə prokurorluq, nə məhkəmə, heç bir orqan bu işə baxmır. Gedirik kimin yanına, Kənan müəllim var idi burada, Pirallar rayonu tədqiqatçısı. Kənan müəllimə yaxınlaşdıq, Kənan müəllim bizə dedi ki, biz onları gətirə bilmirik, onlar deyir, bizdən üstündür, deyir, mən prokurorluğa yazmışam, biz deyir, prokurorluğun gücü çatmır, onları gətirir, onlardan izahat alaq. Bunu mən Prezident Administratoruna da gelmişəm, getdim oraya şikayətimi bildirdim, mənə dedi, bir aydan sonra mı gələrsən? Bir ay keçdi, oraya yenə yaxınlaşdım. Dedilər 4 gün müddətində sənə cavab veriləcək. O 4 gün müddətindən də sonra mənə heç bir cavab verilmir. Sadəcə bir dəfə zəng olunub. Deyiblər ki, hə sənə xəbər eləyəcək. 7 aydır, 7 aydır. Bizim başımıza törədilən bu hadisələri onların heç birini gətirib istintaqa cəlb edə bilmirlər. Deyirlər ki, to deyirlər bizə çatdıra bilir, onları çağıra bilmirik. To deyir ki, bizim gücümüz çatmır. Həm də deyir ki, biz onları tapa bilmirik. Bu 7 ayda bu olan bu istintaq mənim əmlakım qalıb, mənim bütün sənədlərim qaydasında, mənim dövlət vergim var, onları ödəniş etməliyəm. Yəni ki, bu işə heç bir yer baxmır. Xahiş edirəm bu işlə bir maraqlansınlar, bu işlə. Hərə bir özünə bir dəstə quldur yığıb, camiatı elə, onsa bu kasıbçılıq camiatı acından ölür. Heç olmasa bu silah boranla bu insanları beləcə zülümlə öldürməsin. Sonradır ki, əgər bir gələn bir qayıq olmasaydı, əgər bir qonşu qayıqlardan biri gəlməsəydi, sanki elə hamımız elə batıb gələcəkdi. Yəni bizi yol üstü keçən qayıq bizə sağ olsun ki, köməklik göstərib, bizi qırağa çıxardıb, skoriya bizə çatdırıb ki, qardaşımın qolu əzilib, skoriya çatdırıblar ki, qardaşımın qolu vəziyyəti çox pis idi. Qandalı vurublar, naruşniki vurublar, qardaşımı atıblar suya, qardaşımı dəyənəklə döyüblər, silah çıxardıblar. Yəni ki, bu cinayətə heç kəs baxmır. Əgər mən bir cinayətkar olsaydım, inanın Allah'a ki, məni evdən gecə ilə döyə-döyə apararlar ki, sən sərhədçi tərəfə sən nəsə bir daş atmışsan, bir müqavimət göstərmişsən. Bu 4 nəfər şəxsə bunların gücü çatmır, bu iş qaldırmaq. Xahiş edirəm, Mehriban xanım, canan prezident, bu işə siz köməkliyi göstərərdiniz. Əmlakımı da saxlayıblar, heç bir səbəb də demirlər.